Salam əziz şagirdlər, hər vaxtınız xeyir olsun. 7-ci sinif riyaziyyat dərsliyindən səhifə 68-i açırsınız. Bu səhifədə, bu video dərsimizdə konqurent üçbucaqları keçəcək. Konqurent üçbucaqlar, yəni ki uşaqlar, bərabər üçbucaqlar. Bərabər. Bərabər üçbucaqlar nədir? Uyğun bucaqları və uyğun tərəfləri bir-birinə bərabər olan üçbucaqlar. Olur bərabər üçbucaqlar, yəni konqurent üçbucaqlar. Uyğun tərəf-tərəf yənə nə başa düşülür? Məsələn, uşaqlar, bu şəkildə verilən üçbucaqlar konqruyentdir, yəni bir-birinə bərabərdir. Uyğun tərəf-tərəf yənə nə başa düşülür? Məsələn, burada A bucağına baxın, A bucağı. Digər üçbucaqda A1 bucağına baxın. Gördünüz kimi, hər 2 bucaqda bir dənə xətt var. Deməli bu bucaqlar bərabərdir. Məsələn, burada A bucağı A1 bucağında 2 xətt olsaydı, bu zaman biz A ilə A1 bucağına bərabərdir deyə bilməzdik. Nəyə görə? Çünki A bucağında 1 xətt, A1 bucağında 2 xətt var. Demişdik ki, əgər bucaqlar bərabərdirsə, o zaman orada bərabərliyini göstərmək üçün xətlərin sayını eyni qoymalıyıq. Məsələn, baxın uşaqlar. Keçək tərəfə baxaq. Məsələn, AC tərəfinə baxın. AC tərəfidir budur. Bu tərəfdə də A1 C1 tərəfinə baxın. Hər ikisində bir dənə xətt qoyulub. Məsələn, mən gedib deyə bilmərəm ki, AC-nə B1C1 bir-birinə bərabərdir, deyə bilmərəm nəyə görə. Çünki AC AC-də bir dənə xətt var, amma B1C1-də 2 dənə xətt var. Bu o deməkdir ki, bu xətt qoyulan parça ki var, baxın bu parça ilə bu parça, bu o deməkdir ki, bunlar bir-birindən fərqlidir. Yəni bunların uzunluqları fərqlidir. Çünki birində 1 bir xətt var, birində 2 xətt var. Hansındakı 1 xətt var, deməli o parçalar bərabərdir. O tərəflər bir-birinə bərabərdir. Məsələn, AC-də bir xətt var, A1C1-də bir xətt var. Deməli, bunlar bir-birinə bərabərdir. İndi təzminəndən üstə bura qayıdacam, fəaliyyət bölməsini ətraflı oxuyacağam. Ona görə də uzatmıram bu hissəni izah etməyə. Onsuz da yenidən qayıdıb izah eləyəcəm. Yəni uyğun Bucaq və uyğun tərəf deyəndə bu başa düşülür. Uyğun tərəfləri və uyğun bucaqları bir-birinə bərabər olan üçbucaqlar olur konqruent üçbucaqlar. Bir də uşaqlar, siz oncu aşağı siniflərdən konqruentliyi bilirsiniz də. Yəni ki, uşaqlar bu üçbucağı götürüb mən gətirib bunun düz üstünə qoysam təbii ki, məsələn, a bucağı ilə bu a1 bucağı bərabər deyil. Elə qoymalamam ki, bunlar üst-üstə düşsün də. Yoxsa mən götürüb bu c-ni gətirib a1-in üzərinə qoysam, təbii ki, bu üçbucaqlar bir-birinin üzərinə düşməyəcək. Deməli, ə, gətirib bu üçbucağı uyğun olaraq bu üçbucağın üzərinə qoysam, Tam bir-birinin üstünə oturacaqsa, tam bir-birinin üstünə düşəcəksə, deməli bunlar konquriyent üçbucaqlar adlanacaq. Yəni bir-birinin üzərinə qoyduqda onları bütün nöqtələri üst-üstə düşürsə, onlar konquriyentdir. Yaxşı, indi gəlin qayda fəaliyyət bölməsini başdan oxumaq. Ə, baxın, yazılıb ki, birincisində ağ dəftər vərəqini ortadan düz xətt boyunca qatlayın. Baxın, şəkildə də göstərir. Baxın, bu ağ ağ rəngdə dəftər vərəqidir də. Baxın, bunu burdan qatlıyıblar. Qatlayandan sonra təbii ki, arxada qalan bir hissəsi var da. Həmin o arxada qalan hissəsi burdadır. Yəni onsuz da şəkliyə baxanda özünüz də başa düşürsüz. Şəkliyə baxanda başa düşmək rahatdır. Aha. Ağ dəftər vərəqini ortadan, yəni baxın, burdan qatlıyıblar. Deyək ki, bir tərəf üzərində hər hansı üçbucaq çəkin. Bir tərəf üzərində. Məsələn, bizə baxan tərəf var, ki, həmin tərəfin üzərində hər hansı bir üçbucaq çəkiblər. Görsün, bir yaşıl rəngli üçbucağı çəkiblər. Yaşıl rəngli üçbucağı çəkiblər. Sonra Deyək ki, 3-cüsündə qayçı ilə iki yerə qatlanmış vərəqi üçbucaq boyunca kəsin. Qayçı ilə götürüblər iki yerə qatlanmış. İndi uşaqlar, biz siz şəkllə baxanda elə hiss edə bilərsiniz ki, bu vərəq açıqdır da, tam qatlanmayıb. Elə hiss edə bilərsiniz, amma təbii ki, vərəqi tam qatdamaq lazımdır. Tam qatdıyandan sonra kəsmək lazımdır da. Bu qayçı ilə kəsəcəklər bunu. Baxın, burdan kəsəndə artıq Arxada qalan dəftər vərəqiç var. Vərəqin yarısı arxada qal baxı. Arxada qalan hissədə kəsiləcək burdan. Sonra bu hissəsini kəsəndə arxada qalan hissəsində burdan kəsiləcəy. Bu hissəsini kəsəndə arxada qalan hissəsində kəsəcəy. Çünki biz qatlayıb kəsərik axı. Bu zaman bu yaşıl üçbucaqdan əlavə, baxın bu üstəki yaşıl üçbucaqdan əlavə arxadan biz məsələn bunu kəsəndə arxadan da kəsilmirdi. Arxadan da bir üçbucaq çıxacaq. Həmin üçbucaq da budur. 2 dənə üçbucaq yarandı. Düzdümü? Eee uşaqlar, biz zərəqləri 2 dənə vərəqi də qatlamışdıq. 2 olmuş, 2 yerə qatlamışdıq da onsuz da o üçbucaqlar bir-birinin tam üstündə değildi bir-birinin tam üstünə düşmüşdü onlar. Sadəcə olaraq kəsdik, ayırdıq bir-birindən. Anna yenidən mən götürüb bu üçbucaqı bunun üzərinə qoysam və yaxud da bunu götürüb bunun üzərinə qoysam, onlar yenidən bir-birinin üzərinə düşəcəklər. Yəni bütün nöqtələri bir-birinin tam üzərinə düşəcək. Nəyə görə? Çünki onlar əvvəlcədən onsuz da bir-birinin üzərində idilər. Sadəcə olaraq biz qayçı ilə kəsdik, onları ayırdıq. Biz demişdik ki, aşağı siniflərdən də Qanguriyətlik nədir? Bir-birinin üzərinə qoyanda bir-birinin üzərinə tam düşsün, bir-birinin üzərinə tam otursun. Burda da eyni şəkildə Bu bucuqlar konqruyentdir. İndi baxın, 4-cüdə yazılıb ki, neçə fiqur alındı? Təbii ki, 2 fiqur alındı, çünki dəftər lərəqi iki yerə qatlanmışdı. 1-ci bu, 2-ci bu, düzdürmü? 2 fiqur alındı. Alınmış fiqurların tərəfləri və bucaqları haqqında fikirlərinizi söyləyin. Hərəkət nəticəsində bu fiqurların uyğun tərəflərini üst-üstə qoyduqda nə baş verir? Onların bərabərliyini, demək, olarmı? Bəli, uşaqlar, bayaqdan da qeyd etdiyimiz kimi, uyğun tərəflərini üst-üstə qoyduqda Uyğun tərəflərini üst-üstə qoyduqda tam bir-birinin üstünə düşəcək. Yəni ki, uşaqlar, indi gəlin yenidən bu şəkildə qaydıraq. Baxın, bu iki üçbucağa baxırıq. Bayaq da dediyim kimi, bu A bucağında bir xətt var, A1 bucağında da bir xətt var. Deməli, bu bucaq A ilə bucaq bu A1 bir-birinə bərabərdir, düzdürmü? Uşaqlar, həm də bir-birinə konqruentdir də. Bu konqruentliyi belə göstərirlər. Konqruentlik işarəsi budur. Bilirsiz onsuz da aşağı səftdə keçmişsiz bunu. A bucağı ilə A1 bucağı bir-birinə konqruyentdir. Nəyə görə? Çünki A bucağı ilə A1 bucağı bir-birinə bərabərdir. Yəni baxın, A bucağında da bir xətt var, A1 bucağında da bir xətt var. Amma burada A1 bucağında 2 xətt olsaydı, mən deyə bilməzdim ki, A ilə A1 bir-birinə bərabərdir. Hər ikisində 1 xətt olduğuna görə mən onlara bərabərdir deyə bilərəm. Sonra baxın B bucağına baxın. Bucaq B-yə baxaq. Gördüyünüz kimi bucaq B-də 2 dənə xətt var. Deməli mən bu üçbucaqda 2 xətt olan bucaq hansıdırsa, mən deyəcəm B bucağı ilə həmin bucaq bir-birinə bərabərdir. Baxaq. Baxın digər bu tərəfdə bu yaşıl rəngdə olan üçbucağa baxıram. 2 xəttli olan bucaq hansıdır? baxam B1. Deməli, bucaq B ilə bucaq B1 bir-birinə bərabərdir. Çünki hər ikisində olan xətlərin sayı eynidir. Hər ikisində 2 iki dənə xətt var. Onlar bir-birinə bərabərdir. Yəni konqruyentdir. Konqruyentli işarəsi də belədir. Belədir. Sonra uşaqlar, gəlin bucaq C-yə baxaq. Bucaq C-yə baxaq. Gördüyünüz kimi bucaq C-də neçə dənə xətt var? 3 dənə xətt var. Burdakı 3 dənə xətt olan bucaq hansıdır? C1 bucağı. Deməli, bucaq C ilə bucaq C1 bir-birinə bərabərdir, yəni konqruyentdir. Bərabər olan bucaqlar konqruyent bucaqlar adlanır uşaqlar. İndi qaydağ tərəflərə. Axı bir dəqiqə burada hansısa bir söz var idi, uyğun sözü var idi bircə dəqiqə. Neçə fiqur alındı? Alınmış fiqurların tərəfləri və bucaqları haqqında fikirlərinizi söyləyin. Hərəkət nəticəsi. Hə. Burada yazmışdı ki, hərəkət nəticəsində bu fiqurların uyğun tərəflərini üst-üstə qoyduqda gəlin tərəflərə keçək. Uyğun tərəflər görə hansılardı? Yenidən bu cümləyə qayıdacam. Baxın uşaqlar, AC tərəfinə baxaq. AC tərəfinə. AC tərəfinin üzərində necə bir xətt var? Bir dənə xətt var. Düzdürmü? Deməli digər üçbucaqda hansı tərəfin üstündə bir xətt varsa, deməli həmin tərəflə AC tərəfi bir-birinə bərabər olacaq. Deməli AC tərəfinə uyğun tərəf baxaq görə hansıdır? Harda bir xətt var? Baxın burada 3 dənədir, burada 2 dənədir. Bir dənə xətt olan A1C1 tərəfidir. Gördünüz kimi, AC tərəfində də bir xəttdir, A1C1-də də bir xəttdir. Hər iki tərəfdə olan xətlərin sayı eyni olduğuna görə, deməli bu tərəflər bir-birinə bərabərdir. A1-nə C1 Yəni ki, uşaqlar, bu dördlüsə, AC tərəfi məsələn 4 santimetrlisə, A1C1 tərəfi də 4 santimetr olacaq. A1C1 tərəfi heç vaxt 5 ola bilməz, nəyə görə? Çünki burada xətlərin sayı eynidir axı. Biri neçədirsə, digəri də o qədər olacaq. Aha. Uşaqlar, bəra indi bunlar həm də parçadır da, AC parçası, A1C1 parçası da həm də bərabər olan parçalar da, yəni uzunluqları bir-birinə bərabərdirsə, məsələn birin qoydum, keçdim başqasına. Bunu bir dən qısaca izah elim qaydıram. Məsələn uşaqlar, AC parçası da, bir də A1C1 parçası da, düzdümü? Bu parçaların uzunluqları bir-birinə bərabərdir. Deməli bu parçalar da bir-birinə konqruyentdir. İndi baxın qaydıram e, bu üçbucağa. AC tərəfi ilə A1C1 tərəfi bir-birinə bərabərdir. Yəni həm də konqruyentdir. Sonrakıca görə hansı tərəflər bir-birinə bərabərdir? AB-yə baxaq. AB tərəfinə baxaq uşaqlar. AB tərəfi hansıdır burada? Bu tərəfdə. Burda neçə dənə xətt var? 1 2 3 3 dənə xətt var. Deməli, digər üçbucaqda hansı tərəfdə 3 xətt varsa, deməli AB tərəfinə bərabər olan, yəni AB tərəfinə uyğun olan tərəf həmin tərəfdə. Hansıdır? Baxın bu tərəf. A1B1 tərəfi. Neçə xətt var burada? 1, 2, 3. Hər ikisində AB tərəfində də, A1B1 tərəfində də 3 dənə xətt olduğuna görə, bunlar bir-birinə bərabərdir. Yəni konqruyentdir uyğun tərəflərdir. Yəni bunlar, yəni ki uşaqlar, AB-yə uyğun tərəf hansıdır? A1B1. Sonra uşaqlar BC-yə baxaq. BC tərəfinə. BC tərəfində neçə xətt var? 2 xətt var. Digər üçbucaqda da B1C1 tərəfində 2 xətt olduğuna görə, deməli BC tərəfi ilə B1C1 tərəfi bir-birinə bərabərdir, yəni konqruyentdir. Bir də uşaqlar, burada nə deyir? İndi demişdim ki, buranı izah edib qayıdacam bu uyğun tərəflər sözünə. Yəni bu AB ilə A1B1 uyğundur bir-birinə. Sonra A bucağı ilə A1 bucağı bir-birinə uyğundur, düzdürmü? İndi burada yazıb ki, hərəkət nəticəsində bu fiqurların uyğun tərəflərini üst-üstə qoyduqda nə baş verir? İndi uşaqlar, belə bu üçbucağı indi elə çəkilib ki, bunlar tam bir-birinə uyğundur da. Məsələn, fikir verin, AB ilə A1B1. Məsələn, bu üçbucağı fırladıb başqa bir formada qoysaq, yəni biraz sağa fırlasa, sola fırlasa, artıq yəni sağa-sola, sola fırladıb şəkli çəksələr, artıq orada bərabərliyi görmək biraz çətin olar da. Məsələn, aşağıda bu E, fiqurlara baxın. Bu fiqurlarda indi ora qaydadıq. Nə eləmək istəyirəm? İndi uşaqlar, məsələn, e, biz bunu tam bunun üzərinə qoyduqda bu fiqurlar üst üstdə düşəcək də, düzdümü? İndi məsələn, mən götürüb e, AB tərəfini, AB tərəfinə gətirib B1 C1 tərəfinin üstünə qoysam, təsəvvürünüzdə canlandırın bir dənə AB tərəfini gətirib B1 C1-in üzərinə qoyuram. Heç onlar bir-birinin üzərinə düşər, əlbəttə çəxir, düşməz. Çünki AB tərəfi 5-dirsə, məsəl üçün B1 C1 tərəfi görsün biraz balaca da 4-dür, məsəl üçün deyirəm, amma Onlar bir-birinin üzərinə düşmək cəhdi. Bu AB tərəfinin e, müəyyən qədər hissəsi bu kənarda qalacaq da. Orda deyir ki, yəni uyğun tərəfləri üst-üstə qoyduqda AB-yə uyğun tərəf hansı idi? AB ilə hansı digər üçbucaqda AB ilə bərabər ölçüyə, yəni bərabər AB-yə bərabər olan tərəf hansı idi? A1B1 idi də. Deməli AB ilə A1B1 bir-birinin üstünə qoymalıyıq. Sonra AC ilə A1 cibiri bir-birinin üstünə qoymalıyıq. BC ilə B1 cibiri bir-birinin üstünə qoymalıyıq. Yəni uyğun tərəf deyəndə bunu nəzərdə tutur. Uyğun tərəfləri bir-birinin üzərinə qoyduqda bu üçbucaqlar bir-birinin tam üzərinə düşəcək. Bütün nöqtələr bir-birinin üzərinə düşəcək. Ona görə də bu üçbucaqlar bir-birinə bərabərdir. Yəni konqruyentdir. Aha. İndi uşaqlar, gəlin aşağıını oxuyaq. Yazıb ki, uzunluqları bərabər olan parçalar konqruent parçalar. Dərəcə ölçüləri bərabər olan bucaqlar konqruent bucaqlar deyil. Bəli, uşaqlar, bayaqdan burada da dedik, amma gəlin yenidən də bir də izah edeyim. Məsələn, yazıb ki, uzunluqları bərabər olan parçalara konqruent parçalar deyilir. Məsələn, bir dənə parça çəkirəm burada. Parça nədir? İki tərəfdən məhdudduda. Məsələn, AB parçası çəkdim. Bu parçanın uzunluğu olsun 4 sm. Bir də aşağıdan Bir də parça çəkirəm. CD parçası. Bu parçanın da uzunluğu 4 sm-dir. Deməli, AB parçası ilə CD parçası necə parçalar olur? Konqruyent parçalar olur. Parçalar olur. Onların konqruyentliyini göstərmək üçün də bu işarədən istifadə edirik. Konqruentlik işarəsi. Məsələn, uşaqlar, AB-yə konqruent olan digər bir parça çəkirəm. Bununla eyni istiqamətdə deyil. Məsələn, belədir. Buna da deyirəm N, MN MN parçası. Bu parçağın da uzunluğu 4 santimetrdir. Bəs indi deyə bilərik AB ilə MN parçaları AB ilə MN parçalarına biz kongruentdir deyə bilərik. Nə olsun biri belədir, biri üz aşağıdır. Bəli, onların uzunluqlarının hər ikisi 4düsə, deməli onlar kongruentdir. Kongruentdir işarəsini qoyuram geçəy. Baxın, ikinci vergüldən sonra nə yazır? Dərəcə ölçüləri deyir. Bərabər olan bucaqlara konqruent bucaqlar deyilir. Yəni ki, uşaqlar, məsələn, mən bir dənə bucaq çəkdim. Bu olsun AOB bucağı. Bu bucağın dərəcə ölçüsü olsun 50 dərəcə. Düzdümə? İndi bir dənə də bucaq çəkirəm. Bu bucaqda olsun A1, O1, B1 bucağı. Bunun da dərəcə ölçüsü 50 dərəcə olsun. Uşaqlar, bu bucaqlar, hansı bucaqlar? A, O, B ilə A1, O1, B1 bucaqlarının hər ikisinin dərəcə ölçüsü 50 dərəcə olduğuna görə bu bucaqlar bir-birinə bərabərdir. Yəni konqruyentdir. Məsələn, başqa cür çəksəydim bu bu, bu A1, O1, B1 bucağına, məsələn belə çəkmişəm. Və buna deyirəm e, COD bucağı və bu bucağın dərəcə ölçüsü 50 dərəcədir. İndi vəsdiyə bilərik bu AOB ilə COD bir-birinə konqruyentdir. Bəli, uşaqlar deyə bilərlər, hər iki bucağın dərəcə ölçüsü 50-dir. Buların hər ikisinin dərəcə ölçüsü bir-birinə bərabərdir. Deməli, bucaq AOB ilə bucaq COD bir-birinə bərabərdir, yəni konqruyentdir. Və salam uşaqlar. İndi gəlin aşağıını oxuyaq. Yazıb ki, iki üçbucağın uyğun tərəfləri və uyğun bucaqları konqruyentdirsə, onlar Konqruent üçbucaqlar ya onları konqruent üçbucaqlar deyilir. Bayaq ki kimi uşaqlar, məsələn, bayaq ki bu şəkllə qayıdıram yenə. Nə deyək, iki üçbucağın uyğun tərəfləri, bayaq dedim uyğun tərəf tərəfiyəni nəyə nəyi nəzərdə tutur? İki üçbucağın uyğun tərəfləri və uyğun bucaqları, yəni uyğun tərəflər hansı idi? AB ilə A1B1, görürsüz AB ilə A1B1 bir-birinə bərabər olduğuna görə Onlar konqruyent idi. Sonra BS ilə B1C1 bir-birinə bərabər olduğuna görə onlar konqruyent idi. Sonra AC ilə A1C1 bir-birinə konqruyent olduğuna görə onlar daha doğrusu bir-birinə bərabər olduğuna görə Ə, həmin parçaların uzunluqları, yəni bir-birinə bərabər olduğuna görə onlar konqruent idi. Uyğun tərəfləri deyəndə bu, bu nəzərdə tutulur. Bir də nə yazıb uyğun bucaqları, yəni ki uşaqlar ə, bayaq demişdim, eyni xətt var idisə həmin bucaqlar bir-birinə bərabər idi. Məsələn, A bucağı ilə A1 bir bucağı bir-birinə bərabər olduğuna görə A bucağı ilə A1 bir bucağı bir-birinə konqruentdir. B bucağı ilə B1 bir bucağı bir-birinə bərabər olduğuna görə onlar konqruentdir. C bucağı ilə C1 bir bucağı bir-birinə bərabər olduğuna görə onlar konqruentdir. Yəni uyğun bucaqlarda budur. Məsələn bir də deyirəm A bucağı = B1 bucağı deyə bilmirik. Bəs nəyə görə? Çünki A bucağında 1 xətt, B1 bucağında burada 2 xətt olduğuna görə A bucağı ilə B bucağı bir-birinə bərabər deyil, bir-birinə bərabər deyilsə, konqruent deyil o bucaqlar və bunlar uyğun e, bucaqlar sayılmır. Uyğun bucaqları və uyğun tərəfləri bir-birinə bərabərdirsə, onlar olur konqruent üçbucaqlardır. Uyğun tərəfləri və uyğun bucaqları konqurientdirsə, yəni bərabərdirsə, onlar konqurient üçbucaqlar adlanır. Üçbucaqların konqurientliyi bu işarə ilə göstərilir. Məsələn, uşaqlar, yuxarıdakı şəkildə üçbucaq, nədir bu? Üçbucaq ABC. Üçbucaq A1 B1 C1. Üçbucaq ABC ilə üçbucaq A1 B1 C1 bir-birinə konqruent olduğuna görə onların arasında bu cür şərh yazılır. Bir də yazın burdan üçbucaq ABC üçbucaq A1 B1 C1. Bunlar bir-birinə konqruentdir. Nəyə görə? Çünki uyğun tərəfləri və uyğun bucaqları bir-birinə konqruentdir. Ona görə də bu üç bucaqlar bir-birinə konqruentdir və konqruentlik işarəsində belə yazırıq. Deməli, baxın, deməli aşağıdan yazıb bizim bu yuxarıda yazdıklarımızı aşağıdan yazıb, yazıb AB ilə A1B1. Gördüyünüz kimi, baxın, AB ilə harda yazmışam burada? AB ilə A1B1. Gəl gələnim qələmim çox qırmızı oldu qarışmasın. Baxın, AB ilə A1B1 görsünüz, burada yazmışıq. Sonra AC ilə A1C1 kongruentdir. BC ilə B1C1 görsünüz, burada yazmışam kongruentdir. Sonra qayıdı bucaqlara. Bucaq A ilə bucaq A1, bucaq A ilə A1. Sonra B ilə B1 B ilə B1. Sonra bucaq C ilə bucaq C1 bir-birinə konqruyentdir. Bu dil şərtləri ödənilirsə, onda ABC ilə A1B1C1 üçbucaqları konqruyentdir. Və salam uşaqlar, bu qədər. İndi, indi qaydırıq nəyə? Daha doğrusu gəlirik nəyə? Buraları silirəm. Gəlirik uşaqlar, əsas məsələyə. Baxın, burada yazıb ki, konquriyent üçbucaqlarda konquriyent tərəflər qarşısında konquriyent bucaqlar, konquriyent bucaqlar qarşısında konquriyent tərəflər durur. Burada bilirsiz nəyi demək istəyir? Məsələn, baxın yuxarıdakı şəkildə izah eləndə də desən dedim. Bu üçbucaqla bu üçbucağın bu üç bir-birinə konqruent olması biz kənardan baxanda da görə bilirik də. Məsələn, A bucağı ilə A1 bucağı görük ki, bir-birinə bərabərdir. Amma hər zaman belə verilmiyə bilər. Yəni ola bilər ki, bu üçbucağı, bu yaşıl üçbucağı bir az üzə aşağı vurasınlar. Onu elə qoysunlar, yəni belə furasına, belə üzəşağı qoysunlar, bu üçbucaqda belə qalsın və desin ki, desinlər ki, sizcə bunlar konqruentdir. Belə sıras baxan kimi deyə bilmərsiz ki, bunlar konqruent deyildə. Nə olsun, bir elə biri belə dayanıb, onlara baxmaq lazımdır. Məsələn, indi baxın, aşağıdakına baxın. Bu ABC ilə e, MNK üçbucağı. Düzdürmü? Bunları baxanda e, baxan kimi elə bilərsiz ki, məsələn, bu üçbucağı AB üçbucağını bu istiqamətdə gətirib e, MNK üçbucağının üstünə qoymalıyıq ki, bunlar bir-birinin üzərinə tam düşsündə, yəni bu istiqamətdə. Amma xeyr uşaqlar, diqqətlə baxsaq şəkllə, e, məsələn, şəkllə belə ötəri baxdıqda bu A bucağı ilə bu N bucağının bir-birinə konqurent olduğunu deyə bilərik. Amma səhv deyirik. Nəyə görə? Çünki şəkli diqqətlə baxdıqda görərik ki, hətta yaxınlaşdırım bunu Şəkli diqqətlə baxdıqda uşaqlar görərik ki, A və N bucağında xətlərin sayı eyni deyil. Baxın, ona görə mən yuxarıda bu, bucaqlar, bu bucaqlarda, bu üçbucaqlarda, xətləri istir bucaqlarda, istir tərəflərdə xətləri ona görə dönə-dönə dedim ki, yəni xəttlərə fikir vermək lazımdır. Baxın, burada A bucağında bir xətt var. Mən qara elədim, yəni qara eləyə bilməm, qırmızı eləyim. Ha, hə, burada A bucağında 1 xətt var, amma burada E bucağında 3 dənə xətt var. Hardan bunlar bərabər oldu? Bunlar bərabər deyil. Demək ki, bunlar bir-birinə bərabər deyil ki, burada olan xətlərin sayı fərqlidir. Deməli, A bucağına konqurent olan, yəni A bucağı ilə bərabər olan bucağın digər üçbucaqda hansı olduğunu tapmaq üçün digər üçbucaqda Hansı bucaqda bir xətt varsa, mən onu axtarıb tapacam. Baxın uşaqlar, oxla da göstərib M bucağı. Deməli M bucağı ilə A bucağı bir-birinə konqruyentdir. Yəni dərəcə ölçüləri bir-birinə bərabərdir axı bunların. Dərəcə ölçüləri bir-birinə bərabər olduğuna görə eyni sayda xətt qoyublar. Dərəcə ölçüləri də bir-birinə bərabərdirsə, deməli A və M bucağı bir-birinə konqruyentdir. Baxın harda yazıb. Birində doğru Gən doğruya baxaq, sonra doğru deyilə baxarıq. Baxın, A bucağı ilə M bucağı deməli bir-birinə konqruyentdir. Amma A bucaq başdadır, burada yuxarıdadır. Burada da M bucağı yuxarıdadır deyə biz deyə bilmərik A ilə M bir-birinə konqruyentdir. Baxın, belə yazmaq doğru deyil. Baxın, görürsüz burada da yazılıb ki, doğru deyil. Amma doğru olan nədir? A ilə M-in konqruyent olması. Sonra uşaqlar, keçək digərinə baxaq. C bucağına. Məsələn, biz buradan baxan kimi C burada kənarda soldadır, M də soldadır deyə, deyə bilmərik C ilə M bir-birinə konqruyentdir. Görürsüz burada yazıb C ilə M bir-birinə konqruyentdir, kənarında yazır ki, doğru deyil bunu demək. Bəs nə doğrudur? C bucağına baxırıq. C bucağında 2 dənə xətt var. Baxırıq, digər üçbucaqda hansında 2 dənə xətt var? K-da. K-da 2 dənə xətt var. Deməli C ilə K C bucağı ilə K bucağının dərəcə ölçüləri bir-birinə bərabərdir ki, bunların onların onlarda 2 dənə xətt qoyublar. Yəni xətlərin sayı eynidir qoyublar demək ki, demək ki C ilə K bucaqlarının dərəcə ölçüləri eynidir ki, orada xətlərin sayı eyni qədər qoyublar və bu bucaqların dərəcə ölçüləri bərabərdirsə deməli konqruentdir bunlar. C-dən K kongruentdir. Gördünüz kimi, bunu doğru yazıblar. Sonra uşaqlar qaldı B bucağı. B bucağında 3 dənə xətt var. Keçəcəm deməli digər üçbucaqda axtarıb görəcəm ki, hansı üçbucaqda daha doğrusu hansı bucaqda 3 dənə xətt var m bucağında. Deməli, N və B bucaqlarının dərəcə ölçüləri eynidir ki, burada olan xətlərin sayı eynidir. N və B bucaqlarının dərəcə ölçüləri eynidirsə, deməli N və B bucaqları bir-birinə konqruyentdir. Amma B bucağı burada kənardadır deyə sırf aşağıdakı ıı, Üçbucaqda da K bucağı kənardadır. Hər ikisi sağdadır deyə bilmərik ki, B ilə K bir-birinə konqruyətdir. Bu cür yazmaq yanlışdır, doğru deyil. İndi tərəflərin hansının, hansı tərəflərin bir-birinə bərabər olduğunu görə bilmirik. Məsələn, yuxarıda baxın. Xətlər qoymuşdular. Deydi ki, AC ilə A1C1-də xətlərin sayı eyni olduğuna görə, deməli AC ilə A1 A1C1 bir-birinə bərabərdir. Deməli onlar konqruentdir, belə deyirdi. Amma burada o xətləri qoymıblar. Xətləri özümüz təyin edəcək ki, hansılar bir-birinə bərabərdir. Necə, uşaqlar? Baxın, bu yuxarıdakı cümləyə, cümləyə baxın. Yuxarıdakı cümlədə də onu deyir. Deyir ki, diqqətinə baxın. Konqruent üçbucaqlarda konqruent tərəflər qarşısında konqruent bucaqlar Konqurent bucaqlar qarşısında da konqurent tərəflər dayanır. Baxın uşaqlar, konqurent konqurent bucaqlar hansılar idi? A bucağı ilə yəni gələnimizi bir də dəyişək. Baxın, A bucağı ilə M bucağı bir-birinə konqurent idi. Bəs bu A və M bucaqlarının qarşısında duran tərəflər hansılardı? A-nın qarşısında duran tərəf hansıdır? CB tərəfidir, düzdürmü? Deməli CB ilə CB ilə hansı tərəf bir-birinə konqruent olacaq? M-in qarşısındakı tərəf, yəni bu tərəf, NK tərəfi. Bir-birinə konqruent olacaq. Nəyə görə? Çünki A bucağı ilə A bucağı ilə M bucağı bir-birinə konqruentdir. Baxın, A ilə Əm bir-birinə konqruent olduğuna görə onların qarşılarındakı tərəflər də bir-birinə bərabər olacaq. A-nın qarşısındakı tərəf CB, M-in qarşısındakı tərəf NK olduğundan, deməli CB tərəfi ilə NK tərəfi bir-birinə konqruentdir. Baxın harda yazıb o? CB ilə NK. Baxın burada yazıb. İndi CB yazmıb BC yazıb. Nə fərqi? CB ilə, yəni BC ilə NK konqruentdir. Amma baxın CB-yə, CB-yə sırf burada aşağıdadır deyə deyə bilmərik CB ilə MK konqruyentdir. Baxın, hə, baxın burada yazıb CB ilə MK-nın bir konqruent olduğunu deməkdir, doğru deyil. Gəlin uşaqlar, digər hansı tərəflər konqruyentdir, onları təyin edək. Məsələn, C bucağı ilə C bucağı ilə C-də 2 dənə xətt var idi da, hansında 2 dənə xətt var idi, bir dənə K-da. Deməli C ilə C ilə K konqruyentdir. Deməli, C ilə K-nın qarşısındakı tərəflər də bir-birinə konqruent olacaq. C-nin qarşısındakı tərəf hansıdır? AB tərəfi. C-nin qarşısındakı tərəf AB tərəfidir. C-yə konqruent olan hansı idi? K. K-nın qarşısındakı tərəf hansıdır? MN tərəfi. MN tərəfi. Deməli, AB ilə MN konqruentdir. Harda yazsa baxın, burada AB ilə MN konqruentdir. Bu cür yazılış doğrudur. Amma AB ilə burada NK-nın Baxın, görsün burada da yazılıb ki, AB ilə NK-nın konqredient olduğunu demək doğru deyil. Nəyə görə? Çünki bu tərəflər konqredient bucaqların qarşısında dayanmayıb. AB C-nin qarşısında, NK M-in qarşısında dayanıb. C və M konqredient değildi. Aha, gəl digər tərəf hansıdır da on təyin eləyə, konqredient tərəf hansıdır da on təyin eləyə. Baxın, B bucağı Hansı bucaqla e, konqruyent idi? Eyni bucaqla konqruyent idi, düzdürmü? B-nin qarşısındakı tərəf AC idi, buradan yazıram, AC idi. E B-yə konqruyent e, olan B-yə konqruyent olan bucaq N bucağı idi. Bu N bucağı N-nin qarşısındakı tərəf MK-dır. Baxın, bu MK-dır. Deməli, deməli AC ilə də MK bir-birinə konqruyentdir. Aha, burada da uşaqlar bunu yazıb. Konqurent üçbucaqlarda konqurent bucaqlar bucaqların nizamı gözlənilməlidir. Bunun nəzərdə tutuluyanı konqurent üçbucaqlarda konqurent bucaqların nizamı gözlənilməlidir. Yəni ə, hansı bucaqların bir-birinə konqruent olduğunu bilmək istəyiriksə, xətlərin sayına fikir verməliyik. Əgər tərəflər verilməyibsə, bu zaman konqruent bucaqların qarşısında duran tərəflərə fikir verməliyi, konqruent bucaqların qarşısında duran tərəflər konqruentdir. Eyni zamanda burada da yazılıb ki, konqruent üçbucaqlarda konqruent tərəflər qarşısında qonqulyet qarşısında qonqulyet bucaqlar dayanır. Yəni həm qonqulyet tərəflərin qarşısında qonqulyet bucaqlar dayanır, həm də qonqulyet bucaqların qarşısına qonqulyet tərəflər dayanır. Məsələn, uşaqlar, bizə 2 üçbucaq verilsə, indi mən biraz əyiriyə çəkəcəm. Məsələn, 2 üçbucaq verilsə, A, B, C bir də olsun A1, B1 C1. Burada bizə 3 daha doğrusu üçbucağın bucaqlarının bərabərliyi, yəni hansı bucaqlar bərabərdirsə, onu təyin edə bilirdi xətlərin sayından. Sonra həmin konqruent bucaqları əsasən onların qarşısında duran tərəflərin də konqruent olduğunu söyləyirdi. Yəni burada yuxarıda tərəflərin üstündə xətlər qoyulmuşdu. Xətlərin qoyulması da əsasən deyirdi ki, filan-filan tərəflər konqruentdir. Amma burada isə qoyulmamışdı. Biz bucaqları əsasən deyirdi ki, bunların qarşısında duranlar konqruentdir. Ola bilər ki, sadəcə olaraq tərəflər verilsin. Məsələn, AB ilə A1B1 tərəfi bərabərdir desin, AC ilə A1C1 tərəfi bərabərdir desin. C ilə B1C1 tərəfinin bərabər olmağını burada desəm bu şəkildə göstərsin, amma bu səfər bucaqların konqruentliyi görünməsin. Bu zaman yenə də kangur, bucaqların konqruentliyini özümüz təyin edəcək. Necə ki, bayaqları e, bucaqların konqruentliyi ilə hansı tərəflərin konqruent olduğunu təyin etdi, burada da eyni şəkildə tərəflərin konqruentliyindən hansı bucaqların konqruent olduğunu təyin edəcək. Baxın uşaqlar, AB tərəfi. AB tərəfində gəlin bir az qələmimizi qalın eləyək. Baxın, AB tərəfində AB tərəfində bir dənə xətt var, düzdürmü? Burada bir dənə xətt olan tərəf hansıdır? A1B1. Deməli AB ilə A1B1 parçaları bir-birinə bərabərdir. Yəni bu tərəflər bir-birinə bərabərdir, deməli bunlar konqruyentdir. Sonra AC ilə, baxın bu AC ilə A1C1 tərəfinə gördüyünüz kimi hər ikisində 2 iki dənə xətt var. Deməli AC ilə A1C1 tərəfləri bir-birinə bərabərdir, deməli onlar konqruyentdir. Eyni zamanda BC-də də BC tərəfi ilə B1 C1 tərəfi bir-birinə bərabərdir çünki hər ikisində xətlərin sayı eynidir. Hər ikisində xətlərin sayının eyni olması həmin tərəflərin həmin tərəflərin bir-birinə bərabər olması anlamına gəlir. Onlar bir-birinə bərabərdirsə, deməli konqruyentdir və buradan uşaqlar Biz bayaqları konqruent bucaqların qarşısında duran tərəfləri konqruentliyini təyin etdik. İndi isə konqruent tərəflərin qarşısında duran e, bucaqların konqruentliyini təyin edəcək. Yəni burdan hansı bucaqlar bir-birinə konqruentdir, onu təyin eləyəcək. Məsələn, burada belə verilmiyib də. Yəni xətlərlə verilmiyib ki, biz baxaq şəkildə təyin edək. Baxın uşaqlar, AB tərəfidir, düzdümü? AB tərəfi. AB-nin qarşısında duran bucaq hansıdır? C bucağı. Deməli, bucaq C ilə AB tərəfi A1B1 tərəfinə konqruent olduğuna görə, deməli A-nın qarşısında duran bucaqla da A1B1-in qarşısında duran bucaq, yəni bucaq C1 bir-birinə konqruent olacaq. Yəni bərabər olacaq da eyni sayda xətt qoyuram. Sonra AC ACp tərəfi ilə A1 C1 tərəfi bir-birinə bərabərdirsə, konqruentdirsə, deməli AC-nin qarşısında duran B bucağı ilə A1 C1-in qarşısında duran B1 bucağı, eyni sayda xətt qoyum, B1 bucağı bir-birinə bərabərdir, yəni onlar bir-birinə konqruentdir. Eyni zamanda digər tərəfçində BS ilə BS tərəfinin BC tərəfi ilə B1C1 tərəfi bir-birinə konqruent olduğundan BC-nin qarşısında duran bu A bucağı ilə B1C1-in qarşısında duran bu A1 bucağı bir-birinə bərabərdir, yəni onlar bir-birinə konqruentdir. Bu qədər uşaqlar, səhifə 68-də olan e, konqruent üçbucaqlar mövzusunun izahı bu qədər. Növbəti video dərsimizdə də mövzumuza aid çalışmalar işləyəcək. Hələlik